Salam hər kəsə. Mən Əhmədov onlayn İngilis dili dərslərimə xoş gəlmisiniz. Hazırda əlimdə olan kitab Facts and Figures. İngilis dilində reading qabiliyyətinizi və söz ehtiyatınızı artırmaq üçün olan ən yaxşı kitablardan biridir. Bu kitab özü hardasa A2 və B1 səviyyələri aralığı üçün nəzərdə tutulub. Amma mən sadəcə bu kitabı deyil, həm də bunun daha üst səviyyələr üçün nəzərdə tutulmuş versiyalarını, bütün mövzularını çalışmaları ilə bir yerdə bir-bir izah edib YouTube kanalıma yerləşdirəcəm. Siz nə edirsiniz? Həmən izah videolarına baxırsınız. Çalışmaların cavablarını çalışırsınız ki, videonu fasilə verəsiniz, məndən qabaq özünüz tapasınız. Ondan sonra mən deyən izahlara qulaq asırsınız. Özünüz üçün qeyd dəftəri tutursunuz və bu qeyd dəftərinə gedib gəlib baxırsınız. Əgər bunları eləsəz, öz söz ehtiyatınızda və reading qabiliyyətinizdə inkişaf müşahidə edəcəksiniz. Üçüncü mövzu The Polar Bear mövzusudur. Ən birinci mətnin özünə baxacaq. Daha sonra mətnə aid olan bütün çalışmaları bir yerdə işləyəcəyik. Pole özü qütb deməkdir. Məsələn, North Pole şimal qütbü, South Pole cənub qütbü. Bir yerdəki ayı Polar Bear olur qütb ayısı. The Polar Bear is a very big white bear. Qütb ayısı çox böyük ağ ayıdır. We call it polar bear. We call it the polar bear because it lives inside the Arctic Circle near the North Pole. Call biz çox mənası var. Zəng eləmək, çağırmaq və adlandırmaq. Burada adlandırmaq mənasındadır. We call it the polar bear. Biz onun qütb ayısı adlandırırıq. Çünki it lives inside the Arctic Circle near the North Pole. Şimal qütbünün yaxınlığında yaşayır. Şimal qütbünün yaxınlığında harda yaşayır? Inside the Arctic Circle. Arktika dairəsinin içində, şimal qütbünün yaxınlığında yaşayır. There are no polar bears at the South Pole. South Pole dedik ki, South cənubdur. Cənub qütbündə qütb ayıları yoxdur. There are no polar bears at the South Pole. Okay. The polar bear lives in the snow and ice. Qütb ayısı yaşayır. Harda yaşayır? In snow and ice. Qarın və buzun içində yaşayır. At the North Pole, there is only snow, ice and water. Şimal qütbündə var. Nə var? Only snow, ice and water. Şimal qütbündə yalnız qar, buz və su var. There is not any land. Orada heç bir torpaq yoxdur. People cannot see the polar bear in the snow very well. İnsanlar qütb ayısını qarda çox yaxşı görə bilmirlər. Niyə? Because its coat is yellow-white. It's onun deməkdir də, burada bilirsiniz. Çünki onun xəzi, kot, palto, xəz mənasındadır da. Is nə rəngdədir? Yellow-white. Sarımtıl ağ rəngdədir. It has a very warm coat because the weather is cold north of the Arctic Circle. Onun nəyi var? Çox isti xəzi var. Çünki the weather is cold north of the Arctic Circle. Çünki Arktika dairəsinin şimalında hava soyuqdur. The bear is 3 meters long. Ayı 3 metr uzunluğundadır. Və it weighs 450 kilos. Və o 450 kilo çəkisindədir. It can stand up on its back. It can stand up on its back legs because it has very wide feet. O ayaqüstə dayana bilir. It can stand up. Onun üzərində, nəyin üzərində ayaqüstə dayanır? Its back legs. Arxa ayaqlarının üzərində ayaqüstə dayana bilir. Çünki it has very wide feet. Çünki onun çox wide, enli ayaqları var. It can use its front legs like arms. Use istifadə etmək, front leg ön ayaq. O ön ayaqlarını istifadə edə bilir. Like arms,
əl kimi, qol kimi. Like birisi də bir mənası xoşlamaq deməkdirsə də, bir mənası kimi deməkdir. Kimi qoşmasıdır. Like arms, qol kimi istifadə edir. The polar bear can swim very well. Çox yaxşı üzə bilir. It can swim 120 kilometers out into the water. Suyun içinə doğru 120 kilometr üzə bilir. It catches fish and sea animals for food. Catch tutmaq deməkdir. O balıqları və dəniz heyvanlarını yemək üçün tutur. It goes into the sea when it is afraid. When it is afraid. Qorxanda suyun içinə girir. Some people want to kill the polar bear for its beautiful white coat. Bəzi insanlar nə istəyirlər? Want to kill the polar bear. Qütb ayısını öldürmək istəyirlər. For its beautiful white coat. Onun gözəl ağ xəzindən ötürü. The governments of the United States and Russia say that no one can kill polar bears now. Say that no one can kill polar bears now. United States'in və Russia'nın governmentləri, hökumətləri deyirlər ki, deyirlər, no one can kill polar bears now. İndi heç kəs qütb ayılarını öldürə bilməz. They do not want all of these beautiful animals to die. Onlar istəmirlər. Nə istəmirlər? Bütün bu gözəl heyvanların ölməsini. They do not want all of these beautiful animals to die. Lüğət tapşırıqlarından birincisi mətnin içində olan cümlələrdə elə onları götürüb yerinə qoyun özünüz. İkincinin isə izahını mən verirəm. There are brown and black in North America. North nə idi? Şimal. Şimali Amerikada qəhvəyi və qara rəngdə nələr var? Ayılar olacaq da. Bears. There are brown and black bears in North America. How much do you 50 kilos? Bunun kütləsini çəkisini soruşursa, deyir ki, how much do you weight? Nə qədər ağırlıqdasan? Ağırlığın nə qədərdir? 50 kilo deyə soruşur. Winter is cold. Qış soyuqdur. Spring payız nə bilmədsə, daha doğrusu yaz nə bilmədsə, fall is cool. Payız isə soyuqdur. Spring onda warm olacaq da. Winter colddur. Spring warmdur. Fall isə cooldur, yəni sərindir. Sometimes children are of animals. Bəzən uşaqlar heyvanlardan nəsə. Of varsa, of çox güman ki, afraid of'un hissəsidir. Afraid of qorxmaq deməkdir axı. Sometimes children are afraid of animals. Bəzən uşaqlar heyvanlardan qorxurlar. Afraid varmı? Burada var. Do you like to, xoşlayırsanmı? Nəyi? In a swimming pool. Üzgüçlük hovuzunda swim eləməyi, üzməyi xoşlayırsanmı? Italy is of France. İtalya Fransanın nə idi? Burada of nəyə bağlıdır bilirsiniz? Burada of north sözünə bağlıdır. North of France olur Fransanın şimalı. Italy is north of France. Italy Fransanın şimalıdır, şimalındadır. Do you want some, biraz istəyirsənmi, in your soft drink? İçində nə istəyirsən deyə görəsən. Do you want some ice? İçində biraz buz istəyirsənmi? Drink içkidir. Soft drink isə qazlı sulara deyirlər adətən. Cola, Fanta falan var. There is, var, nə var? All over Canada in the winter. Bütün Kanadada olur qışda. Nə olur? Qar olacaq da. There is snow all over Canada in the winter.
The Sahara Desert is in Africa. Sahara Desert səhrası Afrikadadır. Yəqin ki, burada is in South Africa. Cənubi Afrikadadır. Fikir verin, burada North sözdə var, şimal. South sözdə var. Bunların biri böyük hərfləndir, uppercase. Biri balaca hərfləndir, lowercase. Bunların belə olması təsadüfi deyil. Çünki birində konkret olaraq həmən cəhətin adıdır. Fransanın şimalı. Şimal cəhətinin adı keçir burada. Amma South isə burada cənubun adı keçmir. Burada keçir ki, South Africa, Cənubi Afrika. Bir var cənub isim, bir də var Cənubi Afrika. Cənubi burada sifətdir artıq. Birbaşa cəhətin adı deyildi, balaca hərfləndir. Sonra 10-cu. 10th Street is a 10-cu küçə, nə tərəf küçədir? Is a wide street olar. Enli küçədir. Can you the ball? Topu neyinə bilərsən deyir. Catch var mı? Catch. Topu tuta bilərsənmi? Növbəti tapşırıqda istəyir ki, C hərfini words or phrases about camels, dəvələr haqqında olan sözlərin və yaxud ifadələrin əvvəlinə yazırıq. K hərfini isə kivilər haqqında olan ifadələrin əvvəlinə yazırıq. Stores heat in its body. Store saxlamaq mənasındadır. Burada istiliyi öz bədənində saxlayır. Əlbəttə ki, camel-a aiddir. Buna yazıram C. Buna yazdıq C. Hump, dəvənin belində olan hissəyə deyirlər. Azərbaycan dəqiq bilməm nədir adı. Bu da yenə C aiddir. Dəvəyə, tail də səhv eləmirəmsə dəvəyə aid idi. Big tail quyruq deməkdir də. Big eggs, böyük yumurtalar əlbəttə ki, kiwiyə aiddir. Goes without water. Susuz, go burada getməyin qozu deyil. Goes burada dözmək mənasında işlənib. Susuz dözür. Bu da camel-a aiddir. Long, thick hair. Uzun, qalın, yoğun tüklər. Camel-a aiddir bu da. Eyelashes, kirpiklər. Bu da camel-a aid. Yadınızdadırsa deyir ki, its eyelashes keep sweat out of its eyes. Its eyelashes keep sweat out of its eyes. Onun kirpikləri təri gözündən uzaq saxlayırdım. Yoxsa belə bir cümlədir. Bu da camel-a aiddir. Big, dimdik mənasında işlənir. Kiwi quşuna aiddir. Desert, səhra deməkdir. Heç birinin bədən hissəsi deyil, amma camel-ın yaşadığı yerdir. Wing, qanad, kiwiyə aiddir, kiwi quşuna. Hair on its body. Bədənində tük olması. Fikirləşərsiniz ki, tük quşda da olur. Nədir? Dəvədə də olur da. Amma diqqətli olun ki, dəvədə olan tükə hair deyirik, amma quşda olana deyirik feathers deyirik, yəni lələk. Aysə o, heç 12-ni görməmişdim, 12-də deyil. Hair, tük dediyimiz deməli camel-a aiddir. Feather, yəni lələk olan isə aiddir kiwiyə. Keçdik növbəti tapşırığa. Buna cümlə ilə cavab verməliyik. Əslində bu cümlələri diqqətlə oxuyub araşdırsaz, mətnin içindən cavablar tapa bilərsiniz. Amma mən bu dəqiqə yadımda qalmır deyə ən yaxşısı elə özümdən cavablar verməyə çalışacağım. Why do we call the big white bear the polar bear? Biz niyə böyük ağ ayını qütb ayısı adlandırırıq? Because it lives in the North Pole, near the Arctic Circle. Deyəsən belə cümlə. Çünki o şimal qütbündə yaşayır. Near the Arctic Circle, Arktika dairəsinin yaxınlığında, şimal qütbündə yaşayır. Why can't people see the polar bear very well?
Niyə insanlar qütb ayısını çox yaxşı görə bilmirlər? Nəsə rəng ilə bağlı bir söhbət idi. Because it has a yellow-white coat. Çünki onun sarımtıl ağ rəngdə xəzi var. Because it has yellow-white coat, which is hard to see in the North Pole. Hansı ki, şimal qütbündə onu görmək çətindir. Why does it have a warm coat? Niyə onun isti xəzi var? Sual verəndə does işlənib deyə təzədən has yox, have deyib ikinci dəfə, amma biz does-la cavab vermirik deyə has-la cavab verəcəyik. It has a warm coat because it lives in very cold climate and it needs a warm coat to stay warm. Çünki o soyuq iqlimdə yaşayır və isti qalmaq üçün isti xəzə ehtiyacı var. It needs a warm coat to stay warm. How much does it weigh? O nə qədər çəkisi var? It weighs, yadımdan çıxıb atıram bir rəqəm. It weighs 200 kilos. What does it eat? O nə yeyir? Məsələn, some animals eat plants, but the big white bear doesn't eat plants because it eats fish and other sea animals. Derim ki, some animals eat plants, bəzi heyvanlar bitki yeyirlər, but the white bear, the polar bear, doesn't eat plants. Bu bitki yemir amma. Because, çünki it eats fish and other sea animals. Çünki o balıq və başqa dəniz heyvanları yeyir. Where does it go when it is afraid? O ac olanda hara gedir? Ac olanda it goes deep into the sea. Dənizin suyun dərinliklərinə gedir. Why do some people want to kill the polar bear? Niyə bəzi insanlar qütb ayısını öldürmək istəyirlər? Some people want to kill polar bear because of its beautiful coat. Bəzi insanlar onun gözəl xəzinə görə bu ayını öldürmək istəyirlər. What do the governments of Russia and the United States say? Deməli, the governments of Russia and the United States. Russianın və United States'in qavurmətləri, hökumətləri. Bir növ mübtəda kimi başa düşək də. What do the governments of Russia and the United States? Birləşmiş Ştatların və Rusiyanın hökumətləri nə deyirlər? Nə deyirlər? Deyirlər ki, bəs cəmaət bizim bu aylarımızı öldürməsin. Yaxud da ki, onlar istəmirlər ki, insanlar onların bu qütb aylarını öldürsünlər. They don't want people to kill their polar bears. Onlar insanların onların aylarını öldürmələrini istəmirlər. Can a polar bear live near the New Zealand? Qütb ayısı Yeni Zelandiyanın yaxınlığında yaşaya bilərmi? Nə bilim, bilərmi? Burada deyir ki, ulduz işarəsi o deməkdir ki, sualı cavabını özümüz fikirləşməliyik. Yeni Zelandiya yaxınlığında yaşaya bilərmi? Yox, çünki o bizə demişdi ki, onlar şimal qütbü tərəfdə yaşayırlar da. They cannot live near the New Zealand because New Zealand is far away from the North Pole. Çünki New Zealand şimal qütbündən uzaqdadır. Why doesn't a polar bear eat fruit and vegetables? Niyə qütb ayısı meyvə tərəvəz yemir? Niyə yemir? Yəqin ki, balıq yediyi dəqiqdir, amma niyə yemədiyini deyə bilərmi?
catches fish. Niyə meyvə tərəvəz yemədiyini görmürəm, yazmayıblar. Amma onu yazıblar ki, balığı və digər dəniz heyvanlarını yemək üçün tutur da. İ tapşırığına gəldik, çatdıq. The polar bear lives. Harda yaşayır? Near the South Pole yoxsa near the North Pole? South cənub deməkdir, North şimal. Bu da ki, şimal qütbünə yaxın yaşayır. At the North Pole, şimal qütbündə there is no, yoxdur. Nə yoxdur? Ice da var, water da var, snow da var. Land, torpaq yoxdur. People cannot see the polar bear in the snow very well because İnsanlar qütb ayısını qarda yaxşı görmürlər. Nəyə görə? Because it has a yellow-white coat. Çünki onun sarımtıl ağ rəngdə xəzi var. 4. The polar bear neynir? Catches land animals for food. Torpaq heyvanlarını yemək üçün tutur. Yox. Catches sea animals and fish for food. Dəniz heyvanlarını və balığı yemək üçün tutur. When the polar bear is afraid, polar bear afraid olanda, qorxanda neynir? It runs away, qaçır. Goes under snow, qarın altına girir. Bunlar əslində düz deyil, səhv deyil bunlar. Sadəcə mətnin məzmununa aid olmasına əmin olmalıyıq. Mətnə deyir ki, qorxanda goes into the sea, dənizin içinə girir. 6. The governments of Russia and the United States say that, bunların governmentləri, hökumətləri nə deyir? Ki, no one can kill the polar bear. Heç kəs qütb ayısını öldürə bilməz. F tapşırığında deyir ki, əsas ideya, mətnin əsas ideyası nə olar? Birincidə, people like to kill polar bears because they have beautiful coats. İnsanlar qütb ayılarını öldürürlər çünki onların gözəl xəzləri var. Düz deyil, düz olmağına, amma ki, əsas tema bu deyildi də. İçində deyir ki, amma polar bears live north of the Arctic Circle in the snow and ice. Qütb ayıları Arktika dairəsinin yaxın şimalında qarın buzun içində yaşayırlar. Bu da düzdür, amma inanmıram ki, əsl tema bu olar. 3-də amma daha detallı izah edir bizim oxuduğumuz mətn. Deyir ki, polar bears live north of the Arctic Circle. Arktika dairəsinin şimalında yaşayırlar. Eat fish and sea animals, balıq və dəniz heyvanları yeyirlər və and have warm yellow white coats və isti sarımtıl ağ rəngdə xəzləri var. Bu bizim əsas ideyamıza uyğun olar. Buradakı have nəyə aiddir? Have aiddir polar bears'a. Bəs niyə yanında polar bears yazılmayıb? O birisi başına yazılıb cümlənin. Çünki bir növ polar bears olduğu bir növ mübtəda. Burada yaşayırlar. Bu bir xəbər. Bu şeyləri yeyirlər. Bu bir xəbər. Bu filan şeylərdə var. Bu da bir xəbər. Yəni ki, bir növ bunlar həmcins xəbər olurlar da. Polar bears bunların mübtədası deyə. Bu da olur polar bears have. Bu da gəlib bağlanır buna yəni. Polar bears have warm yellow white coats. Polar bearlərin bu rəngdə, bu növdə kodları, xəzləri var. Oldu növbəti mövzunun izahında görüşənədək.